Videoya keçməzdən əvvəl kanala abunə olmağı, bildirişlərin gəlməsi üçün zilə basmağı və videonu maksimum bəyənməyi unutmayın. Bizi izlədiyiniz üçün təşəkkürlər. Pensiya artımı ilə bağlı açıqlama. Prezident İlham Əliyevin əmək pensiyalarının indeksləşdirilməsi haqqında 2021-ci il 5 fevral tarixli sərəncamı ölkədə sosial müdafiə tədbirlərinin gücləndirilməsi və pensiyaçıların rifahının yaxşılaşdırılması istiqamətində növbəti addımdır. Sərəncamla bağlı görüləcək işlərə dair keçirilən mətbuat konfransında Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Sosial Müdafiə Fondunun sədri Himalay Məmişov 2020-ci il üzrə orta aylıq nominal əmək haqqını illik artım tempinə uyğun şəkildə pensiyaların indeksləşdirilərək 11,4% artırıldığını bildirib. Dövlət başçısının fərmanları ilə sosial ödənişlərdə artım bu ilin əvvəlindən davam etdirildi. Prezidentin təqaüdlərinin məbləği şəhid ailələri üçün 66,7%, Azərbaycanın milli qəhrəmanı üçün 20%, İkinci Dünya Müharibəsi iştirakçıları üçün 100%, müharibə və 20 yanvar əlilləri müharibə əlillərinə bərabər tutulanlar üçün 50%-dən çox artırıldı. Vətən müharibəsi qəhrəmanları üçün prezidentin aylıq təqaüdü təsis olundu. Məmişov qeyd edib ki, pensiyaların növbəti artımı ümumilikdə 1,140,000 pensiyaçını və ya pensiyaçıların 93%-ini əhatə edib. Digər pensiyaçılarsa xüsusi şərtlər əsasında pensiya təyin olunmuş şəxslərdir. Artım 2021-ci ilin 1 yanvar tarixindən tətbiq olunacaq və yanvar ayının artımı fevral ayının pensiyası ilə birgə veriləcək. Ən son xəbərlər üçün kanala abunə olmağı da unutmayın.